Elə ilkin olaraq istərdim Dünya Səhiyyə Təşkilatının yeni xəbərinə dair, yeni açıqlamasına dair fikrinizi öyrənək və qeyd olunur ki, COVID-19-a yoluxmuş şəxslər omikron ştamına daha yüksək risk daşıyırlar. Sizin fikrinizcə bunu necə əsaslandırmaq olar? İlk öncə olan bir mövzu yanaşdığınız üçün mən də bir elm adamı kimi sizə təşəkkür edirəm. Və çox doğru buyurdunuz. Bu açıqlama bugünkü gün elmə arenada bir sıra müzakirələr səbəb olur və mən bunun qısa olaraq aydınlığını verim. Bu, Cənubi Afrikada bizim bildiyimiz bu omikron ştamı yayıldıqdan sonra artıq orada olan xəstəliklərə baxdıqda görünür ki, ən çox bu xəstəliyi daha öncə keçirmiş insanlarda və peyvənd almış insanlarda yayılır. Və bu da təbii ki, bu işlə dərinə məşğul olmayan insanlara, adi insanlara bu çox təhlükəli gələ bilər. Amma bunun elmə açıqlaması ondan ibarətdir ki, daha dərinə getdikdə və analiz etdikdə görsənir ki, burada 6 ay öncədən xəstələnmiş və yaxud da 6 aydan çox zaman keçmiş peyvəndindən insanlarda burası gəlinir ki, bu da onu deməyə əsas verir ki, bizim daha öncədən də bildiyimiz kimi peyvəndlərin müəyyən zamandan sonra yüksək effektivliyi azalır. Və bu açıqlama da həmin bu aydınlığa gətirib çıxarır ki, o demək deyil ki, artıq peyvənd alan şəxslərin hamısı tutacaqdır və yaxud da xəstələr sağaldıqdan sonra sadəcə həmin zamandan bir 6 aydan üzərindən vaxt keçibsə əgər bəli həmin adamların riski var ki, omikron ştamı ilə virusa yoluxsunlar. Və burada önəmli məqam ondan ibarətdir ki, yoluxma əmsalı haqqında fikirlər irəli sürülür və hətta qeyd edilir ki, yoluxma əmsalı yüksəkdir və digər mülahizələrdə qeyd edilir ki, yoluxma əmsalı yüksəkdirsə, xəstəliyi ümumiyyətlə ağır keçirilə bilməz. Bu ümumiyyətlə viruslara xas olan bir xüsusiyyət deyil. Sadəcə mən bunun elmə aydınlığını vermək istəyirəm ki, bu deyilən fikirlərin heç birinin elmə əsası yoxdur bugünkü gün. Bugün həmin xəstəliklərin deməli, gedişatı analiz edilir və elə bir elmi tədqiqatı yoxdur ki, mən sizə həmin elmi tədqiqatı əsaslanaraq bildirim ki, omikron ştamı ilə yoluxma çox ağır və yaxud da çox yüngül şəkildə keçir. Və düşünüləndir ki, bugünkü gün müşahidələr, ilkin müşahidələr onu deyir ki, düşünüləndir ki, mən bir daha bunu vurgulayıram, bunun hələ elmə əsası yoxdur və önümüzdəki günlərdə bu statistika da əlimizdə olacaq. Və düşünüləndir ki, yoluxma əmsalı yüksək ola bilər. Amma bunun, bir daha vurgulayıram, xəstəliyi nə cür keçirtməklə birbaşa əlaqəsi yoxdur. Və digər önəmli məqam peyvəndlərlə yəni peyvəndin bundan sonra peyvəndlər bu ştama nə qədər təsir eləyir və yaxud da istisna edilmiş ki, delta variantında da biz bunu gördük. Müəyyən faiz etibarilə effektivlik aşağı düşə bilər. Amma bu o demək deyil ki, bizim bugün bildiyimiz effektiv peyvəndlər tamamən öz effektivliyini bu ştama qarşı itirəcəkdir. Bu elmi olaraq və digər tərəfdən də booster peyvəndlərin effektivliyi təxminən 20 dəfəyə qədər yüksək olduğuna görə elmi cəhətdən artıq indidən demək olar ki, əminliklə booster peyvəndlər bu ştama qarşı da təsir edəcək. Sual oluna bilər ki, bəs niyə görə o zaman bugün bütün dünya narahatdır? Bunun da səbəbi qısa olaraq belə izah edə bilərəm ki, düşünün, biz bundan öncəki virus ştamlarında delta variantı olsun və yaxud da ilkin dalğada kifayət qədər zamanımız olsa da ciddiyə almadan hərəkət edilmişdir. Və bugün artıq biz virusun hansı cür yayılmasını bilirik, problemlər nədən ola bilər bilirik və bugünkü gün ölkələrin də etdiyi həmin gələcək problemləri aradan qaldırmağa görədir və digər məsələ də müəyyən yaş qrupları var ki, məsələn, Almaniyada 60 yaşın üzərində olan əhalinin sayı çoxdur və bu insanlar əgər virusa yoluxarsa, onlar digər mutasiyalar üçün bunu ağır keçirdə bilərlər və ona görə də bu təşviş, yəni narahat olma və ön tədbirlər buna görə görülür.